Kanalımıza müraciət edən Nərimanov rayonu Təbriz küçəsi 50 ünvanında yaşayan bir neçə sakin Premium 5 ulduz şirkəti tərəfindən mənəvi terrora məruz qoyduqlarını qeyd edirlər. Sakinlər bildirir ki, onların evlərinin sökülməsi üçün verilən kompensasiyaya etiraz ediblər. Şirkət rəhbərliyi isə onların bu tələblərini rədd edib və bundan sonra gecə və gündüz demədən tikinti və söküntü işlərini davam etdirən şirkət orada yaşayan vətəndaşları nəzərə almır və eləcə də ərazi baxımsız vəziyyətdə olduğundan narkomanların məskəninə çevrildiyini qeyd edən sakinlər adiyyəti orqanlardan kömək istəyir. Adım Elman Əliyarov, Ələddinoğlu. Bu ərazi Nərmanov baş şəhəri, Nərmanov rayonu, köhnə ünvan Təbriz 22, indiki ünvan Təbriz 50. Təfəkkür Universitetinə üzvəz. Neçə ildir burada yaşayırsınız? 89-cu ildən Göyçə mahalından qaçqın düşüb gəlmişik bura. 33 ildir biz burada yaşayırıq. Yəni oradakı evimizi, zadı hamısı orada qalmaq şərtindən, nə zülümdən gəlib baba bu evi almışıq. Neçə ildir burada indi yaşlı atam yaşayır, yaşlı anam, özüm müharibə veteranı, qardaşım müharibə veteranı, evdə 2 dənə balaca uşaq. İndi biz bir bəlaya düşmüşük ki, biri var, yəni xor xalqım deyirsin, millətin səsimizə səs versinlər. Bax, qonşular da qaçqındılar. Hamımız burada, yəni xoş günlə biz burada qalıb yaşamırıq. Biz də var olsa, biz də gedərik saniyalarda yaşayarız. Başqa evimiz olsa, gedər başqa evdə yaşayarız. İndi nəlaşlıqdan qalmışaq bax burada. Bunlar bizi, bu şirkət, Premium 5 ulduz M&S bilmirəm nədir, yəni 5 ulduz Premium, M&S. Bunlar bizi vallahi billahi insan yerinə saymırlar. Yəni insan gözündə bunlar bizə baxmırlar. Gəlirlər, çağırırlar, gəlin danışaq. Gələndə öz fikirlərini deyirlər. Eldəniz adında icra işçisi var. Neçə dəfə gəliblər. Mən bir şey bilmək istəyirəm ki, icra işçisi xalqa işləməlidir, xalqın tərəfində olmalıdır, yoxsa xalqı hədə-qorxu eləməlidir. Bax, bu mənə maraqlıdır. İcra işçisi eldəniz gəlib neçə dəfələrlə. Özüm davleniyə xəstəsi olmuşam. Uca bunlar mənim xəstə ediblər. Dünən neçə dəfə skora çağırmışam, iynə vurublar. Bunlar istəyirlər ki, bu insanları nəlaşlıqla, güc bəlayla rədd eləsinlər. Gəlib eldəniz neçə dəfə, mənə dediyi söz nədir? Daha doğrusu məhlədə. Niyə çıxmırsınız məhlədən? Deyirəm ki, siz kimsiniz ki, məni məhləmdən çıxardırsınız, məni evimdən çıxardırsınız? Sözünə bax, icra işçinin. Dayanın, görün, vaxt gələndə traktorla buralar dağılanda siz çıxarsınız. Sizə taxtadan, taxta körpüdən sizə taxtadan sizə körpü veriləcək. Bu icra işçinin nə söhbətidir? Belə işlər olar. İndi vallahi billahi, mən bilirəm ki, bizim hörmətli prezidentimiz İlham Əliyev belə şeyləri eşitmir. Gedib ona hələ çat hamımızın. Evim 45 kvadrat mənim evimdir. Bunlar neçə dəfə gəliblər, ev ölçəcəklər. Evin içində o qalın divarlar da, yəni köynən evlərdir. Evin içini bunlar hesaba almırlar. Deyirlər ki, evin içi divarlardır, o heç. Başa düşmürəm. Evin içi mənim evimdir. O nəyə görə içəri kimsə gəlsin, desin ki, bu olmaz, o olmaz. Demişəm ki, zakonla, yuridiki, hesablayın çöldən çölə, mənim kvadratım nədir, məni yola salmaqla, məni razılıq salmaqla 6 nəfərik. Tələbimiz odur ki, bizə ən azından, yəni çox da istəmirik. Deyirək ki, 45 kvadratımı, 90 kvadrat verin, biz çıxar. Və yaxud, bax, yəni çəkilişi görə bilərsiniz, xahiş edirəm. Bax, Spark kampaniyası. Hamısı neçə ildir, 5 ildir burada tikinti gedir. Neçə nəfər qohumlar var, dost var, tanış var, yazıqlar çöllərdə qalıblar. Nə vaxt-vaxtında kvartirant pullarını verirlər, nə qalıblar da, deyirlər ki, bankrot ayaqda. Mən istəmirəm ki, mən gedəm çöllərdə 6 nəfərlə, yaşlı dədə, ana, uşaqlarla çöllərdə qalan. Yəni ona halım da yoxdur, iş yerim də yoxdur. Aldığım hökumətdən 80 manat veteran pulu alıram. Ağa kişi var aya, Əbdül qızı. Mən burada, dört baş ali bizi təmin eləmirlər. Ona da görə xahiş edirik ki, qardaşım yox, yoldaşım ölübdür, başsız aliyik, bizi də başa düşsünlər, yoxsulları da bir başa düşsünlər ki, bu iki dənə qız uşağıdır, bir anadır. Neçə müddətdir belə dağıntı vəziyyətində yaşayırsınız? İndi bir il azalıbdır. İyundan, maydandır, 7-8 aydır. 7-8 aydır bizim günümüz bugündədir.
Xahiş edirəm, bizi də nəzərə alsınlar. Hamı bir-birini nəzərə alsın. Yoxsul zəmanədir, yoxsul dünyadır. Bizi də başa düşsünlər ki, mənim imkanım olsa mən gəlib orada yaşamaram. Mən də çıxıb ki, bir yanda yaşayaram. Mən də bir pulum versin, təmin eləsin. Nə olur, çoxu vermirsə də bir olduğu dərəcədə bizi təmin eləsin, biz də çıxıb gedək buradan. Qazıbəyova Elnarə. Mənim də gəldilər, kondisionerimi uğurladılar. Kim uğurlayıb? Kim uğurlayıb, bilmirəm kim uğurlayacaq. Bütün hər yerdə şirkət deyirsiniz uğurlayıb. Şirkət uğurlayıb, yoxsa xüsusi şəxslər uğurlayıb? Siz burada yaşayırsınız? Bəli, yaşayırıq. Mən bilmirəm, kim uğurlayıb. O birisini də uğurladılar. Siz evdə olmayanda? Gecə vaxtı. Səhər vaxtı kimi yoxdur. Gəlin bu tərəfdə danışaq. Yaxşı, bir şey üçün, bunun üst tərəfini uğurayıblar da, içi qalıb evimizdə. Bəli, o da eşik tərəfdən uğurladılar. Eşik tərəfdən götürdülər, amma içi qalıb evdə. İndi bunu görürlər də yəqin ki. Şirkət işçilərinə də müraciət elədik, onlar da heç nə demədi. Neçə dəfə, vallahi billahi, iki gün əvvəldə, dünəndə, gəlirlər gecə saat 2-də, saat 2-də, 3-də, yəni oranda çəkə bilərsiniz. Kaldora gəlirlər, yəni hər yer dağılıb, bir xarabaxana ediblər. Nəşə çəkirlər, narkotik işləri məşğul olurlar, neçə dəfə şifristləri atıblar bu kalidora. Yəni, bunlar bu dərəcəyə bizi salıblar ki, yəni biz heç kəsik də, yəni bunlar bizi heç nə ediblər. Və, Vüsali xanım, xahiş edirəm bunu da dəqiqləşdirin ki, 5 nəfər bunların işçiləri var. Onlar elə işçilərdir ki, dünənləri gəliblər bura deyərək, qardaş dayan, qonşularla çıxıraq, bizə ağızlarına gələn fəhlələr ha, söyünçlə, hədə qorxuyla, lomla, başlayırlar, bu adamlar qəsdən onlar göndərir ki, gedin dalaşın, bəlkə sizi vura edək ki, bizi nəsə sonra zibilə salasınız. Mən də ona görə Müdafiə Nazirliyimdən, bütün hamıdan, Veteranlıq Cəmiyyətindən, Daxili İşlər Nazirliyindən xahişim budur ki, həmin o fəhlələr qoy yoxlansın ki, birincisi, bunların icazəsi varmı işləməyə? Yəni, başa düşürəm də, fəhlələrdir də, amma fəhlə də var, fəhlə də var. Biri var 15-20 manat verirlər də, deyirlər ki, edin elə, neyini siz edin də, amma belə deyil. Mənim dünə videolara da çəkmişəm. Bunlar insan saymır, çünki bizi insan gözündə görmürlər, vallahi billahi. Bütün buraları başladılar dağıtmağa. Bu qaz gedir, bax, xahiş edirəm onda, çəkin oturmağa. Külünklə vururlar qazı, bütün evin divarı çatladıqlar. Yəni, tələbləriniz nədir? Buna tələbimiz odur ki, xalqımla, Azərbaycan xalqımla, xahişim, yalvarışım odur ki, hamımızın adınla. Azərbaycan xalqı özdə həmişə kasıblara kasıblar həmişə dəstək olur. Bütün Azərbaycan xalqıma xahişim odur ki, səsimizi çatdırsınlar bizim möhtəşəm İlham Əliyevə, prezidentimizə ki, o söz ona çatsın. İndi Nərman Uğrayanda prezidentin qəbul idarəsi də açılır. İndi inşallah birinci gün orada gedəcəm də. Yəni hamımız, qonşular, bütün hamı gedəcək. Yəni səs o bilmir. Biləsiniz ki, burada nələr baş verir. Vallahi bu, yaqın ki, bu insanların həmən bunların öz payını verər ki, siz kimsiz ki? Nə olsun ki, şirkət işsiz? İnsanlara siz nə təzik edirsiniz, hə? Siz ev tikmək istəyirsiniz, düzdürmü, qardaş? Öz işinizi tikin, varlanmaq istəyirsiniz, öz işinizdir. İnsanları razı salın. Kanal 13 olaraq Premium 5 ulduz şirkəti ilə əlaqə saxladı. Şirkətdən isə bildirdilər ki, vətəndaşların tələbləri əsassızdır. Belə ki, orada yaşayan sakinlər evlərin 2 dəfə daha çox kvadrat metr miqdarında ev istəyirlər. Şirkət isə göstərilən kvadrat metrdən 20%-ni əlavə olaraq sahə təklif edib və ya hər kvadrata görə 1500 manat pul və 20% əlavə ödəniş, lakin sakinlər onlardan daha çox. Hər kvadrata görə 3000 manat vəsait istəyirlər. Sakinlərin bu istəklərini yerinə yetirə bilmədiklərindən hazırda narazıçılıq yaranır. Narkomanların orada olması ilə bağlı şirkət rəhbərliyi adəti üzrə Daxili İşlər Nazirliyinə müraciət edəcəklərini qeyd etdilər.